balamın aynı 20 saat günüydü. 15'i beni vurdu, o şerefsiz çıktı ki. ...1988. Ilden Azadlık Meydanı'nda müstəqilliyimiz uğrunda mübarizə aparmış. Birinci Qarabağ Savaşı'nda həm tibb bacısı, həm də döyüşçü kimi döyüşlərdə iştirak etmiş Qazi xanım, Qarabağın tutusu Ruxarə Cumayeva ağır yol qəzası keçirib. Bu haqda Kanal 13-ə məlumat verən Ruxarə xanım iddia edir ki, dərman almaq üçün yaşadığı evin ərazisində sifariş verdiyi taksiye yaxınlaşarkən yol hərəkəti qaydalarını pozan Naxçıvan Muxtar Respublikasının Kəngərli rayon qeydiyyatında olan sürücü Razi Abdullayev idarə etdiyi avtomobillə qadını vurub və hal-hazırda Ruxarə xanım belindən aldığı ağır travmalara görə yataq xəstəsidir. Nəzərinizə çatdıraq ki, sürücü öz diqqətsizliyi ucbatından bir əlil qadının sağlamlığına böyük ziyan vuran, özü isə sağlamlığına ziyan vurduğu qadınla bu müddət ərzində bir dəfə də olsun maraqlanmayan. Güman edirik ki, meydanlarda, döyüşlərdə can qoymuş bir qazi qadına qarşı baş vermiş hadisəni törədən sürücü üçün lazımi tədbirlər görüləcək. Ətraflı video sujetdə. Mənə 5 nömrəli poliklinikadan zəng gəldi ki, Ruxarə xanım, dərmanlarınız gəlib, gəlin dərmanlarınızı götürün. Ayın 14-də. Həmişə qızım gedib gətirirdi. Sadəcə olaraq dedim ki, mən gedib gətirərəm. Yəni, hər yerə taksi ilə gedirəm. Onu da rəfiqəmə dedim ki, ma bir dənə taksi çağır. Ayın 15-i səhər 11-də. O da taksi çağırdı, qəşək. Siz təsəvvürünüzə gətirin ki, mən də hazırlaşdım, taksiyə doğru gedirəm. Elə bax, bu küçədə. Görürsünüz, küçə böyükdür, hər iki tərəfdə maşın var. Elə taksiyə doğru keçəndə gəlib arxadan bel nahiyəmlə vurdu. 12-ci fəqərəmi qırıb. Vurdu və yerə düşəndə belə elədi. Xalas, sən Allah bağışla, o şey, telefona baxırdım, gözüm görmədi səni. Dedim ki, mənə bir taksi çağır, skoru çağır mənə. Məni təcili yardım maşını çağır ki, məni aparsın, belim qırıldı. Amma o deyən kimi, mən elə bildim belə düşmüşəm. Sən demə belə fırlanıb düşmüşəm. Və düşəndə də belim elə qırılıb. Amma elə səs çıxartdı ki, belim. Şaq elə bir dənə səsi gəldi. Və indi də qulağımdadır o səs. Elə bil ki, heç belə də olmalıymış. Maşından düşdü. Gəldi mənim maşının qabağından. Götürdü bu tərəfə qoydu. Başqa bir maşının, təkərin yanına. Ora qoydu məni. Və oradan maşın sürdü, çıxdı, getdi. Elə belə var imiş. Yəni, insanı taftalib keçirlər. Bu, hansı devlət deyək biz? Mənim devlətimdə insanı taftalib keçməyə heç kimin cürəti çatmaz. Amma məni taftaladılar, keçdilər. Mən devlətimə, millətimə, xalqıma, prezidentimə və cənab nazirə inanıram ki, yəni bunu haqqın öz yerini tutacağına inanıram. Çünki o adam deyir ki, mən Naxçıvanlıyam və mən özümü o şeydən qutatacağım. Ümumiyyətlə, sizi vuran şəxs bəlli olub, kimdir? Bəli, bəli, bəlli olub. Razi Abdullayevdir, Naxçıvanın Kəngəri kəndindən. Bəs həmin şəxsi aidiyyət qurumuna, yəni belə çağırmayıblar mı? Polis çağırıb, maşını da alıb. Elə həmən günü biz, məni təcili yardım maşını, qonşularımı, sayəsində təcili yardım maşın gəldi və təcili yardım maşının hesabına məni götürdülər Semaşqaya və Semaşqaya apardılar və orada ilk yardım göstərdilər mənə və birinci rengenə saldılar. Rengen dedi ki, belə göstərmir və ikinci də mənə KT-yə saldılar. KT-də 4 dənə deşik aşkarlandı, yəni yırtıq aşkarlandı və belim də 12-ci fəqərənin sınığı aşkarlandı. Hadisə nə zaman baş verib? Ayın 15-i, mart ayının 15-i, səhər saat 11, 12-yə 5-i, 10 dəqiq işləmiş belə, bax bu ərəfədə. Öz küçəmin başında. Mən taksiyə doğru. Əməliyyat olunmuşsunuz? Yox, əməliyyat eləmirlər, gips də qoymurlar. İndi karset bağlayırlar və iynə dərmanla o 2 ay ərzində gəlib itişməlidir.
Eğer bitişmese, çünkü benim sual işareti altında kalıptı. Böyle düz dayanlam tutarım, kaldırsalar beni. El bir ki ağzım, çenem ayağıma değer. Bilmirəm. Bəs belə müalicəniz üçün sizə maddi yardım olur? Heç kim eləməyib. Kızımın rəfiqəsindən biz pul götürmüşük. Hemen pulun hesabına da dava derman alırıq. O adam bizə 1 manat nə pul verib, nə bu territoriyaya gəlib, nə mən axtarıb, nə də mənə yardımı, nə anası, nə qohumu, nə əqrəbəsi. Onun da dediyi odur ki, mən geçsin iş məhkəmi, mən məhkəmədən özümü qutatacağım. Ümumiyyətlə, polis arasına aidət polis bəli, gəliblər, gəliblər. Şəxsən şikayətçil olmuşsunuz? Bəli, bəli. 102 həmi təcili hadisə günü təcili yardım maşında çağırıb. Ondan sonra şeydə Semaşqada, Semaşqanın həkimləri də çağırıb. Bizim Rada Abbas, Veteranlar Qadınlar Cəmiyyətinin sədri Rada Abbasa zəng edib, məlumat verib. Və üstəlik də bizim İradə Əli də zəng edib, məlumat verib. Mən özüm şəxsən bizim Elşad Acıyevə özüm məlumat vermişəm. Daxili İşlər Nazirliyinin mətbuat. Elşad müəllimə özüm məlumat verdim ki, vəsə belə dedi mənim. Ki mənə özümü təqdim elədim. Dedim Qarabağ qazisi Ruxsar xanım Cumayeva Qarabağın tutusu və yolu keçərkən taksiyə doğru irəliyərkən ayın 15-i səhərd 11-12-yə belə işləmiş. Məni maşın vurub, ağ maşındır. Markadan başım çıxmır mənim. Və üstəlik də bir onu biləm ki, Naxçıvanın kəngərisindəndir. Razi Abdullayevdir. Da nə olacaq, nə tər olacaq bilmirəm. Amma bir onu biləm ki, mən 2 aydır karsetin, pampersin içində qaldım. Bundan böyük udarma yer üzündə olmaz. Allahıma yenə şükürlər olsun ki, mən balamın yanında nəfəsim sağdır. Heç kim sevinməz. Heç kim də sığortalı deyil. Heç kim sevinməsin. Heç kim də sığortalı deyil. Bu da mənim evim. Bax, burada yaşayıram mən. Hamı ev verildi, hamıya maşın verildi. Mən də vətənim üçün meydandan 88-ci ildən, 20 yanvardan meydanda Topxana meşəsinin qırılmağına etiraz edirəm bir Azərbaycan qadını. 20 yanvarda o yaralıları, o şəhidləri, xəstəxanaları çatdıran canım və Qarabağ savaşlarında tibb bacısı kimi 44 günlük müharibədə gücüm çatan yardımı göstərən və Xankəndi Laçın yolunda etiraz edən aksiyalarda iştirak eləyən bir Azərbaycan xanımı, bax, yaşayışı bu və məni də vurub. Maşın vurub, maşın vurdu, öz kefində, öz damağında gəzir və mən bugün bu vəziyyətdə yataqda yatıram. Gör, bugünləri 18-20 gündür ki, mənim vəziyyətim budur, bu adam öz kefi ilə maraqlıdır. Nə olsun maşını əlindən alıb devlət, nə olsun, o maşın olmasın, başqa maşın olsun, onsuz da başqa maşını sürüb gedəcək. Qızımın rəfiqəsindən götürmüşük pulu və iynə dərmanımızı. Lazım olan hansı ki mənim üçün nə bilim adını da çəkmək istəmirəm. Nə lazım olsa ondan elə bir ki alınır, gətirirlər, iynəni vururlar. İynəni evladım vurur, rəfiqəsi vurur. İynələr də baha qiymətədir. Bəli, bəli. Od qiymətindədir. Mən bircə şey istəyirəm ki, yəqin dövlət mənə səsimi işləyəcək və yəqin ki, mənə heç olmasa bir otaqlı ev verəcək, mənə ayağı qaldıracaq, xəstəxanaları yatızdıracaq ki, məni malicə eləyib, mənə ayaq üstə, mənim balam, məni yataqda yox, ayaq üstə görməlidir. Çünki mənim balama, mən heç nə eləyə bilməmişəm. Balamın ayın 20 saat günü idi. 15-i məni vurdu, o şərəfsiz çıxdı ki. Köməyinizdə olsun. Axı nə günah sahibiydim mən, nə? Nə eləmişdim mən? Mən öz şəhidlərimin yanında, qazilərimin yanında hər zaman olan adama. Heç kimi toyuğuna kişi demirəm. Hadisədir, başıma gəldi mənim.
Ama ayağa kalkmak istedim, yerime istedim. Ben yatakta yata bilmirim. Küreğim yara kimi ağrıyor. Belim yara kimi ağrıyor. Her iki ayağım ben protezdi. Yəqin ki, mənə səsimə səs verən bir insan çıxacaqmı Azərbaycanda? Yoxsa doğrudan məni kimi imkansız, kasıb insanlar maşın vurub atacaq və o insanlar həyatda kefi kefini gəzəcəklər.